بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Nəfsi istəyə tabi olmaq, havaya tabi olmağa dair misallar. Artıq götürdük ki, günahların hamısı nəfsə tabiçilikdən, yəni havaya tabiçilikdən irəli gəlir. Hətta aləmin körlanması, xarab olması havaya tabiçiliyin səbəbi ilə və rəyi, görüşü vəhidən üstün tutulmasına görədir. Və burada da inşallah bəzi surətləri, formaları zikr olunacaq nəfsi istəyə tabi olmağın. Bunlardan birincisi, Quranda və sünnədə gələn dəlillərə elmsiz qarşı çıxmaq və ağlı nəqildən, nəqil yəni dəlillərdir. Yəni ağlı dəlillərdən, nəqildən üstün tutmaq. Yəni bu nəfsə tabi olmağın, havaya tabi olmağın formalarındandır. Və həmçinin alimlərin sözlərində olan rüxsətlərə tabi olmaq. Bu da nəfsi istəyə tabiçilikdən sayılır. Yəni, ümumiyyətlə, alimlərin sözlərində müəyyən haramlara, yəni rüxsət, yəni icazə verənlər olub. Yəni, kimisi musiqidir, kimisi içkinin hər hansı bir növüdür və yaxud da hər hansı bir günahlardır. Əgər insan araşdırıb hər hansı bir məzhəbdən musiqini icazəli götürərsə, o bir məzhəbdən içkini, o bir məzhəbdən başqa günahları, artıq bu həm nəfsə tabiçilikdən sayılır və həmçinin o insanda dindən bir şey qalmaz. Necə ki, alimlər buyurur, yəni kim belə rüxsətləri araşdırarsa, axtararsa, o zındıq olar. Zındıq olar. Yəni çünki nəfsinə uyğun gələni götürür. Və həmçinin rəylərə təəssüb keşlik etmək. Rəylərə təəssüb keşlik etmək və tənqidi və münaqişəni qəbul etməmək. Və həmçinin şəxslərə hökm verməkdə də təəssüb keşlik etməkdə nəfsə və havaya tabiçilikdən doğur. Yəni, kör-köranə o görüşü götürmək. Yəni. Və həmçinin faydasız çoxlu mübahisə və münaqişələr etmək. Əgər fayda olmadığı halda insan münaqişəni, mübahisəni davam etdirirsə, deməli, burada insan əmin olmalıdır ki, burada nəfsdir. Havadır. Havaya tabiçilikdir. Və həmçinin şəri əhkamlarda və fikri məsələlərdə alimlərin ixtilafını ortaya çıxartmaq, qabartmaq və həmçinin yəni lüzumsuz yəni ixtilafı qabartmaq və bununla insanlar arasında yəni fitnə salmaq özü də nəfsə tabiçilikdəndir. Və həmçinin haqsız yerə başqasının namusuna və yaxud da şəxsiyyətinə dil uzatmaq. Yürər haqqı ilə və haqsız yerə. Əgər insan dil uzadırsa, yəni o insan nəfsi istəyinə, havasına tabi olan insandır. Və həmçinin
Başqalarını həddindən artıq şişirtmək, tərifləmək və öz dərəcəsindən yuxarı qaldırmaq. Və həmçinin asilərlə, facirlərlə, yəni günahkarlarla, hətta kafirlərlə heç bir şəri məsləhət olmadan yoldaşlıq etmək, oturub durmaq. Yəni, bu da nəfsi istəyə tabiçiliyə aiddir. Və həmçinin heç bir şəri səbəb olmadan salihlərdən və sadiq insanlardan uzaq qaçmaq. Heç bir şəri səbəb olmadan. Və həmçinin və insanın təzim etdiyini, ucaqdığı bir kimsəni sevməsi və onu tərifləməsi və onun sözünü qəbul etməsi və onu dinləməsi, başqasından daha çox onu dinləməsi, halbuki başqası ondan da dinlənilməyə daha layiqdir. Və həmçinin bura aiddir. Heç bir şəri səbəb olmadan insanın özünə şərik olana, yəni elmdə və yaxud da əməldə, yəni müştərək olan bir kimsəyə nifrət eləməsi. Və həmçinin Allah Teala'nın öz lütfündən başqalarına bəxş etdiyinə görə, yəni bəxş etdiyi elmə, şan şöhrətə və mal dövlət və insanlar tərəfindən qabul olunmasına görə həsəd aparmaq. Və həsəd də nədən doğur? Nəfsi istəyə tabiçilikdən doğur. İbn Teymiyyə rəhməhullah deyir ki, Allah Teala bu nəfsi istəyi öldürsün. Bu nə qədər, yəni firqəçiliyə və ixtilafa gətirib çıxartmışdır. Və bir çox cəhdləri, səyləri, əməkləri zay etməyə gətirib çıxartmışdır. Və o haqsız, zalım vəsflərə və ləqəblərə görə. Və o qoşulan zalım haqsız yerə, vəsflərə və ləqəblərə görə nəfsi istəyə tabiçilik nə qədər ayrılığa, ixtilafa və nə qədər əməklərin, əməyin zay olunmasına gətirib çıxarmışdır. Həmçinin dayanmasına, qarşısına alınmasına gətirib çıxarmışdır. Həmçinin bura aiddir. Müəyyən yəni cəmaatların adı ilə adlanmaq, yaxud da məzhəbin adı ilə adlanmaq və ona görə təəssüb keşliyini onun üzərində qurmaq, sevgisini və nifrətini və yaxud da dostluğunu və düşmənçiliyini onun üzərində qurmaq. Bu da nəfsi istəyə tabiçilikdən doğur. Və ona görə sevgi və nifrət Allaha görə olmalıdır. Hər hansı bir dəstəyə görə, cəmaata görə yox. Müstəqil şəkildə sevilən Allah Taalədir. Müstəqil şəkildə sevilən Allah Taalədir. Və ondan başqaları Allaha görə sevilir. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləm belə Allahın rəsulu olduğuna görə sevilir. Və həmçinin möminləri Allaha iman gətirdiyinə görə sevilir. Və kafirləri Allaha küfr etdiyinə görə nifrət edirik. Hə? Məhz sevgi və nifrət kimə görə olmalıdır? Allaha görə olmalıdır. Və bəzən olur ki, əgər filan kəs bizim qrupdandırsa, sevirik. Amma baxmayaraq ki, o sizin qrupdan olmayan qrupdakılardan da əfzəldir. Əfzəl olduğu halda, deməli bu nədir? Bu qruba görə, kiməsə görə, dəstəyə görə, cəmaata görə sevmir. Allah üçün olmur. Və həmçinin bura aiddir. Nəfsi istəyə tabiçiliyə aiddir. Quran və sünnəyə
qayıtmamaq və həmçinin şəriətə mühakimə olunmamaq və sələflərin mənhəcinə qayıtmamaq dində, mənhəc məsələsində Quran və sünnəni hakim təyin etməmək bura aiddir. Və həmçinin şəriətin hakim təyin olunmasını, yaxud da şəriətin mühakimə olunmağı yalnız insanlar arasında o şəxsi mübahisələrdə, şəxsi mübahisələrdə və yaxud da o mal tərəfdən baş verən ixtilaflarda, yəni şəri mühakiməni ora aid etmək, yalnız ora aid etmək. Bu da nədir? Nəfsi istəyə tabiçilikdən doğur. Və ona görə Fovzan, Salih ibn Fovzan, Əli Fovzan Həfizəullah deyir ki, yəni bizə icazəli deyildir ki, Allahın kəlamını və Rasulunun kəlamını bir tərəfə aid edib və başqa tərəfə aid etməmək. İnsan onu bir tərəfə aid edirsə və başqa tərəflərə aid eləmirsə, ya bu cahillikdir, yaxud da nəfsi istəyə tabiçilikdir. Və həmçin şeyh buyurur. Yəni, bir çox insanlar yəni məhkəmələrdə şəriətin olmasını çağırırlar. Deyirlər ki, məhkəmələrdə Allah-u Teala'nın buyurduqları olmalıdır. Şəriət olmalıdır. Düzdür, yəni bu haqdır, deyir. Yəni, bunu qışqıranlar, yəni bunu çağıranlar özləri, öz tutduğu dini yollarında, məzhəblərində və metodlarında, mənhəclərində biri digərinə fərqlidir. Və tutduğu yollarında Allahın şəriətini hakim təyin etmək istəmirlər. Və deyirlər ki, insanları elə olduğu halda tərk edin. Biri sufi isə sufi olaraq qalsın, o birisi nurçu, nurçu olaraq qalsın. Yəni, insanlara toxunmayın. Yəni, onların əqidələrinə toxunmayın və onların terminlərinə toxunmayın və onların tutduğu metodlara, mənhəclərə toxunmayın. Onları öz halında buraxın. Bu, açıq aydın cəlalətdir. Yəni, Allahın qanunlarının və şəriətin yəni, hakim olunması tək məhkəmələri yox. Sənin tutduğun hər bir yola da aiddir. Bu, açıq aydın cəlalətdir. İnsan bir tərəfdən onu istəyir, amma özü isə tutduğu yolda Peyğəmbər sallallahu aleyhi və səlləmə və Qurana tabi olmur. Və bu özü, yəni bir tərəfdən onu istəyir və özünü tutduğu yolda hakim təyin etmək istəmirsə Allahın kitabını və sünnəni, bu Quranın bir hissəsinə iman gətirib və digər hissəsinə küfr etməyə aiddir. Necə ki, Allah-u Teala Bəqərə surəsi 85-ci ayədə buyurur, siz kitabın, Quranın bir hissəsinə iman gətirib, bir hissəsinə küfr edirsiniz, kim bunu edərsə, kim belə bir iş tutarsa, yəni Quranın bir hissəsinə iman gətirib, bir hissəsinə küfr edərsə, onun cəzası dünyada rüsvarçılıq və qiyamət günü daha şiddətli əzaba qaytarılmasıdır və Allah-u Teala sizin etdiklərinizdən bixəbər, xəbərsiz deyildir. Və bundan sonra müalicəsi gəlir. Onunla kifayətlənir. Allah təşkilatına nəsin olsun. İhlasla.com saytı tərəfindən təqdim olundu.